bel olub. Ustad saygısı, ustad hörməti ucalardan uca bilinib. Neyse, Seyidi dinləyək. Mənim birinci müəllimim və məni xanəndəlik sənətinə həvəsləndirən məşhur Tuğli Aşıq Əlixan olmuşdur. Mən ilk dəfə Füzuli rayonunun Qoçəhmətli kəndində məşhur İnqilabçı Məmmədxan Məmmədxanovun toyunda Aşıq Əlixanla birlikdə oxudum. Aşıq Əlixanın dəstəsi 9 nəfər idi. Oğlu Laləzər həm oxuyur və həm də çalırdı. 3 il onlarla birlikdə Aras sahillərində olan toy kəndlərdə, toy məclislərində çıxış etdim. Sonralar mənim sənət yoldaşım, Balaoğlu Qrikor, Məşəd Cəmil Əmirov, Qurban Primov, Şirin Axundov, Məşəd Zeynal və hal hazırda isə Bəhram Mansurov olmuşdur.